Dünən həmən bu təhribatçılar onların bir çox şuarları olubdur. O, insanları bəzi işlərə təhrik edirdilər. Mən demək istəyirəm, bugün Azərbaycan ordusu tam komplektləşdirilib. Azərbaycan ordusu müasir silahlarla təchiz edilib. Azərbaycan ordusu bütün Ali Baş Komandan tərəfindən verilən vəzifələri şərəflə yerinə yetirir. Deyə bilərəm ki, bir dəfə də olmayıb mənim dövrümdə ki, tapşırıq verilsin, yerinə yetirilməz. Yerinə yetirilib. Hətta Ermənistanın aprel döyüşlərində təhribatına elə cavab verib, elə əlverişsiz mövqedən gedib o torpaqları boşaldıb, azad edib ki, bugünə qədər bəzi hərbi ekspertlər buna məhdəl qalırlar. Və son günlərin hadisələri onu bir də göstərir. Ona görə ordumuz üçün nə lazımsa biz eləyirik və edəcəyik. Əgər kimsə, hansısa vətənpərvər insan orduda xidmət etmək istəyirsə, mən bunu ancaq alqışlayıram. Çünki bizdə müddətdən artıq xidmət edənlərin sayı artır orduda. Və bu da mənim göstərişim idi. Bunlar yaxşı maaş alırlar, bunlar artıq təlim keçmiş insanlardır, orduda deməli xidmət etmiş insanlardır. Onları biz cəlb edirik və əgər belə təşəbbüs olacaqsa, biz bunu ancaq alqışlayacaq. Amma bugün meydanda qışqıran, ola bilər yaxşı niyyətlə, mən gedim Qarabağda vuruşum, belə sözlərə son qoymaq lazımdır. Populizmin vaxtı deyil. Sən necə gedib vuruşacaqsan? Nəyinə gedib vuruşacaqsan? Sən vuruşmaq üçün gərək təlim keçəsən, gərək sən nizamlı orduda xidmət edəsən, səni gərək hazırlasınlar, səni gərək örgətsinlər. Və mən bugün səhər səfərbərlik və hərbi çağırış üzrə dövlət xidmətinin rəhbəri ilə danışmışam və maraqlanmışam. Dedim ki, mənə deyin, bu günlər ərzində sizin rayon şöbələrinə nə qədər adam müraciət edib ki, gedib vuruşmaq istəyir. Mən bu rəqəmi deyəcəm, hər kəs onu eşitsin və necə deyərlər, təhlili öz aparsın. Dedi, haradasa 150 nəfər. Dünən şəhərlər hiyabanın qabağında nə qədər adam var idi? Minlərlə. Müraciət edənlərin sayı 150. Dedim, daha çox hardan? Dedi ki, 60-ı Tovuzdan, ki, orada indi döyüşlər gedir, qalanları da Azərbaycanın müxtəlif yerlərində. Ona görə mən deyirəm, dünən Qarabağda vuruşmaq istəyirəm deyənlər hamısı geçsin, öz anket məlumatını səfərbərlik və hərbi xidmət üzrə dövlət xidmətinə versin, öz ünvanını versin, orduda xidmət etmə haqqında öz arzusunu ifadə etsin və biz lazım olan vaxtda onları cəlb edəcək. Bax belə, yoxsa kimsə gedib qışqıracaq, insanları qanunsuz əməllərə sövq edəcək, müqəddəs Qarabağ şuarı altında özünə siyasi kapital qazanacaq və sonra nə olacaq? Necə ki, vaxtı ilə olub. Onu mu istəyirlər? Ona görə, bax, real vəziyyət bundan ibarətdir. Və bir də demək istəyirəm ki, bugün buna ehtiyac yoxdur. Bugün səfərbərliyə ehtiyac yoxdur. Lazım olarsa bizim qurumumuz var, dövlət xidməti var, ondan sonra Müdafiə Naziri var. Biz bilirik nə etmək lazımdır, nə vaxt lazımdır, nə qədər bizə canlı qüvvə lazımdır, hansı məsələlərin həlli üçün. Yoxsa kimsə özündən burada küçə qəhrəmanı düzəlmək istəyirsə, bu pis yoldur. Mən yenə də deyirəm, dünən şəhərlər hiyabanına yığışanların mütləq əksəriyyəti vətənpərvər insanlardır. Amma onlar arasına bu ünsürlər girib, Azərbaycan xalq cəbhəsinin tör-töküntüləri girib. Onların məqsədi nə idi? Yenə mi Azərbaycanı qaranlığa gərq etmək? Yenə bir vəziyyəti gərginləşdirmək? Yenə də ermənilər istifadə etsinlər bundan. Və onların məqsədi budur. Bu xalq cəbhəsinin o çirkin şuradıdır, nədir? Antimilli şuranın məqsədi budur. Və görmürdünüz ki, necə sevinirdilər.
neftin kıymeti 14 dolara düşende. Kim buna sevinir? Ermeniler bir de bunlar. Birbirine muşluluk verirler. Bayram edirler, tebrik edirler. Oh, Amerika'da oturan deyir ki, hele göz deyin, hele sürüşe sürüşe geleceği sıfıra. Ay bir şey olmasa aklın olsun. Neftin kıymeti sıfır olabilir. Hele deyir, telesmeyin sevinmeye. Hele gelecekte sevinecek ki neft 14 dolarda da düşsün. Ondan sonra ne olacak? Sual verin. Amerika'da oturup da 2 yıl. Birincisi hansı pulla sen orada oturursan? Kim seni orada saklayır? Kim sana pul verir? Kim sana talimat verir? Diye giden Azerbaycan halkı bunu bilsin. Şimdi oturup orada harici pullarla burada vaziyeti karıştırmak istiyor. Ona göre bunlara son koyulacak. Hiç kimde bu hakta şüphe olmasın. Biz devletimizi koruyoruz, koruyacağız. Azerbaycan halkı vatanperverlik gösteriptir defalarla. Bu bizim növbəti büyük şanlı gələbəmizdir. Ve bir daha bu mövzunu yekunlaştırmak için demek istedim ki, biz bilirik ne etmek lazımdır, ne vaxt etmek lazımdır ve necə etmek lazımdır. Ve bugüne kadar bütün bizim adımlarımız uğurlu olub. İstər döyüş meydanında, istər siyasi müstəvidə, istər daxili vəziyyətlə bağlı, iqtisadi ve diğer sahələrdə.